baxan yoxdur. Elə deyirlər verəcək işsizlərə göndərirlər. O onun üstə göndərir, bu bunun üstə göndərir. Əlimdə olan 5-3 manatda elə sənə sünnətə gedir, hesab yox. Kanalımıza müraciət edən Yardımlı rayon sakini Nahid Quliyev bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Durumu ilə əlaqədar Yardımlı rayonunda aidiyyatı qurumlara müraciət etsə də nəticə görmüyor. O, qeyd edir ki, 11 yaşlı övladı serebral iflic xəstəliyindən əziyyət çəkir. Özü bazarda alverlə məşğuldur, lakin koronavirusla əlaqədar karantin rejimi elan olunduğundan çalışa bilmir. Sizə xahişim odur ki, cənab prezident, mən sizə bu sözümü, bu çəkilişimi göndərirəm ki, yəni faktdır, göz qabağındadır. 11 yaşında evladı xəstədir, serebral iflicdir. Ondan sivay 3 yaşına biridir, 3 aylıq biridir. Sizdən xahiş edirəm, cənab prezident, Yardımlı rayon icra başçısından bir xahiş edirsiniz, bir mənə tapşırasınız. Mənim dolanışımla barədə bu uşaqlara, mən cəhənnəm, mən işləyirdim, mən onsuz da heç bir hökumətdən, dövlətdən xeyrim alacağım yox idi. Mən sadəcə alver eləyirdim koronavirusdan qabağa, onunla dolandırdım uşaqları. İndi hal-hazırda 15-20 günə yaxındır ki, evdə oturmuşam, dolandıramıyorum. Axırıncı 5-3 manatım vardı, onu da getirdim, yumurtadan zaten aldım. Bu günü dedim, görəyələ Allah özü rəhm eləsin, səhərə nə olaq. Sizdən xahiş edirəm, cənab prezident, mənim bu vəziyyətimə, bu ailə vəziyyətimə, maşın istəmirəm, ev istəmirəm, sadəcə qarnımız doysun. Ta ki bu virus çəkilənə qədər, virus çəkiləndən sonra onsuz da özüm yenə öz fəhləçiliyimi eləyib, balalarımı saxlayacağım. Bunların günahı mənim. Mən gətirmişəm günahı, mən də saxlamalıyam. Da indi alınmır da, çox yerlərə müraciət eləmişəm, alınmır, köməli heç kim eləmir mənə. Kiməsə müraciət eləyibsən, başçıya ya Bəli, dəfələrlə eləmişəm, 3-4 ilə yaxındır eləmişəm. Çox bundan qabaqçı başçıya da müraciət eləmişəm. İndi də eləmişəm. Yenə baxan yoxdur. Elə deyirlər, verəcək işsizlərə göndərirlər. O onun üstə göndərir, bu bunun üstə göndərir. Əlimdə olan 5-3 manatda elə sənə sünnətə gedir, hesab yox. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənir. O, övladlarının dolanışığının təmin edilməsi üçün Yardımlı rayon icra hakimiyyətinə tapşırıq verməsini xahiş edir. Anda olur. Bacım da elə şeydə işləyir də, təndirdə zatdı, orada burada işləyir, günün keçirdir. Anam da pensiyasını onu saxlayır. Kiraya qalırlar şəhərdə. Sadəcə bu uşağın deyən pensiyası, o da heç öz malcəsini də ödəmir. Yəni malcəsini ödəmir. Bu gündə 3 dəfə, 4 dəfə pampres dəyişir. Pampres 50 köpüydü, onu mən nətər dolandırım. Cənab prezidentdən kömək istəyirsiniz. Bəli, sizdən xahiş edirəm. Bir dənə bizim Yardımlı rayon icra başçısından mənə görə, belə mənə görə qurban olum sizə, xahiş edirəm, heç olmasa mən işləyənə qədər, bu karantindən çıxana qədər mənə köməkli gələsin. Mən demirəm mənə milyard versin, sadəcə günümü keçirə bilir. Başa düşdüm, oldu. Şəbər, mən yerə bilmirəm, mənə xartları ölüyor. Atam... Atam işləmir, dedin əfəsi. İstəmir. Acımızdan ölür. Acımdan ölür. Mənə görürüm, mən məhkədə görürüm. Atama çömə ölürüm. Avır ölürüm, mənə çömə ölürüm, nə olar?